Bıçaqla, təsbihlə imtahana gələnlər ötən gün əvvəlki illərin məzunları üçün ali təhsil müəssisələrinə qəbul imtahanı keçirilib. Yoxlama prosesi zamanı bəzi abituriyentlərin üzərində soyuq silah, kəsici, deşici vasitələr, müxtəlif elektron cihazlar və digər köməkçi vasitələr aşkarlanıb. Qəbul imtahanına bıçaqla gələnlərin heç bir məntiqə sığmayan bu addımını psixoloqlar nə ilə əlaqələndirir? Ətraflı sujetdə. İmtahana gələn tələbələrin üzərində ən yaxşı halda ya konspekt tapılar, yaxud da mobil telefon kimi texnoloji vasitə. Bütün bunlar bu vaxta qədər rast gəlinən hallar olub. Amma həftə sonu əvvəlki illərin məzunları üçün ali təhsil müəssisələrinə keçirilən qəbul imtahanının birinci mərhələsi zamanı nəzarətçilər gözləmədikləri halla qarşılaşıblar. Əvvəlki illərin abituriyentlərinin bir hissəsi özləri ilə imtahana müxtəlif növ bıçaq, təsbih, alışqan kimi arzu olunmaz əşyalar gətiriblər. Maraqlıdır, imtahanda iştirak etməyə gələn abituriyent bıçaqla içəridə nə etməyi planlaşdırırmış. Bu onu göstərir ki, bizim şagirdlərimiz arasında çox təəssüflər olsun ki, kriminoloji vəziyyətdə millilik var. İmtahan binasına gələn 16-17 yaşlı şəxsin əlində təsbih varsa və yaxud da bıçaq varsa, bunun heç bir halda imtahanla, imtahanın gedişi ilə əlaqəsi yoxdur. İmtahan həyəcanı və məsuliyyətini həm də övladını strateji məkana göndərən valideyn daşıyır. Amma abituriyentlərdə aşkar olunan əşyalar bu işdə bir nəzarətsizliyin olduğunu açıq-aydın ortaya çıxarır. Çox pis baxıram, şoka düşdüm. Məncə valideyn nəzarəti zəif olub. Nəzarət olmalıdır. Məktəbdə də, ailədə də, valideynlər də buna çox fikir verməlidirlər. Valideyn səhər-səhər evdən çıxardanda, övladını çıxardanda evdən ki, yəni buna fikir verməlidir, diqqət ayırmalıdır, sumkasına baxmalıdır, üstünə baxmalıdır. Deməli, bu işdə həm də məsuliyyət daşıyan valideyndir. Çünki məktəbi yeni bitirən yeni yetmənin nəzarətsizliyi sonda bu kimi halların ortaya çıxması ilə nəticələnir. Psixoloqlar deyir ki, İnsanın üzərində silah varsa, bu onu cinayət etməyə sövq edir. Bu çox təhlükəli məsələdir. Mübarizəni hamı aparmalıdır. Çünki bunun ziyanı bütün cəmiyyətə dəyir. Bir, valideynlər. İki, məktəbdəki müəllimlər. Üç, cəmiyyətdə ziyalı və marifçi kimi özünü görən insanlar. Dövlət İmtahan Mərkəzindən bildirilib ki, imtahan prosesində abituriyentlərdə nəzərdə tutulmayan vasitələr aşkarlanarsa, həmin şəxslər imtahandan xaric edilir və onlara bir daha şans verilmir. Turanə Tağızadə, Gülçin Aslanlı, Əli Ələkbərov, Talih Qarayev, ATV Xəbər.